الحمد لله والصلاة والسلام على رسول الله وعلى آله وصحبه أجمعين. أما بعد، keçən dərsimizdə Şeyx Abdurazaq Əlbədrin kitabından, Allah onu qorusun, La İləhə İllallahın Qurani Kərimdə olan fəzilətlərinə toxunduq. Bu dəfə isə eyni kitabdan La İləhə İllallahın Səhih Sünnədə varid olmuş bəzi fəzilətlərinə toxunacaq. Və onlardan birincisi, Şeyx Abdurazaq buyurur 16-cı səhifədə, فَمِنْ فَضَائِلِهَا أَنَّهَا أَفْضَلُ الْأَعْمَالِ وَأَكْثَرُهَا تَضْعِيفًا Deyir ki, onun fəzilətlərindəndir ki, o, əməllərin ən əfzəli və savabı ən çox artırılandır. وَتَعْدِلُ عِتْقَ الرِّقَابِ Və o, qul azad etməyə, qullar azad etməyə bərabərdir. وَتَكُونُ لِقَائِلِهَا حِرْزًا مِنَ الشَّيْطَانِ Və onu deyən üçün şeytandan qorunma olar. كما في الصحيحين عن أبي هريرة رضي الله عنه عن النبي صلى الله عليه وسلم أنه قال Necə ki, səhihində, yəni Buxari və Müslimdə gələn Abu Hurayranın رضي الله عنه hədisində Peyğəmbər صلى الله عليه وسلم belə buyurub. من قال لا إله إلا الله وحده لا شريك له له الملك وله الحمد وهو على كل شيء قدير في يوم مئة مرة Deyir ki, kim bir gündə 100 dəfə La ilahə illallah Allahdan başqa haqq məbud yoxdur. Vəhdəhu, la şərikə ləh O təkdir, onun şəriki yoxdur. Ləhul mülk və ləhul həmdu Mülk və həmd ona məxsusdur. Və hu alə kulli şeyin qadir Və o hər şəyə qadirdir. Kim bunu gün ərzində 100 dəfə deyərsə كانت له عدل عشر رقاب Bu ona 10 qul azad etməyə bərabər olar. Bu onun üçün 10 qul azad etməyə bərabər olar. Və kutibət ləhu miətü həsənə Və ona 100 həsənət yazılar, 100 yəni yaxşılıq yazılar. Və muhiyyət ənhu miətü səyyiə Və ondan 100 pisliyi, 100 günah silinər. وَكَانَتْ لَهُ حِرْزًا مِنَ الشَّيْطَانِ يَوْمَهُ ذَٰلِكَ حَتَّى يُمْسِي Və bu onun üçün həmən günü axşamlayana qədər, axşama çıxana qədər şeytandan qoruyucu olar, qoruyan olar. وَلَمْ يَأْتِ أَحَدٌ بِأَفْضَلَ مِمَّا جَاءَ بِهِ إِلَّا أَحَدٌ عَمِلَ أَكْثَرَ مِنْ ذَٰلِكَ Və heç kim onun etdiyindən daha yaxşı bir şeylə gəlməz, Yalnız daha çox əməl edəndən başqa. وفيهما أيضا عن أبي أيوب الأنصاري رضي الله عنه عن النبي صلى الله عليه وسلم أنه قال من قالها عشر مرات كان كمن أعتق أربعة أنفس من ولد إسماعيل فهمچنين Səhihəyində gəlir ki, Əbu Əyyub Əl-Ənsaridən, radiyallahu anhu, Peyğəmbər s.ə.v. buyurub, kim onu, yəni bu zikri 10 dəfə deyərsə, o onun üçün İsmail övladlarından 4-ünü azad etmiş kimi olar. İsmail övladlarından 4 nəfəri azad etməyə bərabər olar. Sonra ikinci, bu demək birinci fəzilət idi, La İləhə İllallahın. Bunlar da nə idi? Onun yəni bir neçə, bir rivayətdə gəlir, bir hədisdə gəlir 10, obrisində gəlir 4, qul azad etməyə bərabər olması. Həmçinin ona 100 həsənət yazılması, ondan 100 səyyiət, yəni günah pozulması və həmçinin şeytandan qorunmağa səbəb olması və bu qədər. Yəni, bu hədisdə Lə iləhə illallahın bu fəzilətləri keçir. Sonra ikincisi, وَمِنْ فَضَائِلِهَا أَنَّهَا أَفْضَلُ مَا قَالَهُ النَّبِيُّونَ Onun fəzilətindəndir ki,
O, yəni la ilahə illallah peyğəmbərlərin dediyinin ən əfsəli, ən üstünüdür. Yəni peyğəmbərlərin dedikləri zikrin, duanın ən üstünüdür. Limə səbətə fil hədisi anin nəbiyyə sallallahu aleyhi və səlləmə ənəhu qal xayru duai duau yevmi arafə və xayru mə qultuhu ənə və nəbiyyunə min qabli la ilahe illallahu vəhdəhu la şərikə ləh lehul mulku və lehul hamdu və hu alə kulli şeyin qadir. Və buna dəlil nədir? Peyğəmbər sallallahu aleyhi və səlləmin bu sözüdür ki, ən xeyirli dua Arafa günü edilən duadır. Mənim və məndən öncəki peyğəmbərlərin dediyinin ən xeyirlisi La ilahə illallah, Allahdan başqa ibadətə layiq məbud yoxdur və ya Allahdan başqa haqq məbud yoxdur. Vəhdəhu la şərikə ləh, təkdir, onun şəriki yoxdur. Ləhul mülkü və ləhul həmd, mülk və həmd ona məxsusdur. Və hu alə kulli şeyin qadir və o hər şeyə qadirdir. Və bu hədisi də Tirmizi rəvayət eləyib və Şeyx Albani onun həsən olduğunu, yəni qəbul olunan olduğunu hökm verib. Sonra üçüncüsü, və min fədailihə ənəhə tərcuhu bi sahaifi zunubi yevməl qiyamə. Lə iləhə illəllahın sünnədə olan üçüncü fəzləti odur ki, o, qiyamət günü günahlarla dolu səhifələrdən ağır gələcək. Kəmə fi hədisi Əbdillah ibn Amrin radiyallahu anhümə Əl-Müxarraci fil-Müsnəd və cəmi'in tirmidi və qeyrihimə bi-isnədin ceyyid ani nəbi sallallahu aleyhi və səlləm. Buna da dəlil İmam Əhmədin Müsnədində, həmçinin İmam Tirmizinin cəmi'ində, yəni sünənində və başqalarında yaxşı isnadla rəvayət olunan Abdullah ibn Amr ibnül Asdan, Allah ikisindən də razı olsun, rəvayət olunan hədisdir ki, Ani nəbi sallallahu aleyhi ve sellem ennehu qal yusahibu raculin min ummeti ala ruusil xalaiqi yevmel qiyameh. Hədisə diqqət eləyin. Qiyamət günü hər kəsin gözü önündə ümmətimdən bir kişi çağırılacaq. Fəyunşəru ləhu tis'ətun və tis'unə sicillən kullu sicillin minhə məddəl basar. Sonra onun üçün 99 kitab açılacaq. Onlardan hər biri gözün gördüyü ən uzaq məsafəyə qədər həcmdə olacaq. Və şərhçilər deyirlər ki, hədisi şərh eləyən alimlər deyirlər ki, bu həm uzunluğa aiddir, həm də eninə. Yəni, həm uzunluğu gözün görəcəyi son nöqtədir, həmçinin də eni. Və bu kitablar açılacaq nə deməkdir? Yəni, bu kitablarda həmin kişinin günahları yazılıb. Günahlarla dolu 99 bu cür həcmdə olan kitab. Sonra deyir ki, ثُمَّ يَقُولُ اللَّهُ تَبَارَكَ وَتَعَالَى لَهُ أَتُنْكِرُ مِنْ هَذَا شَيْئًا فَيَقُولُ لَا يَا رَبِّ. Sonra Allah təbarak və təala ona deyəcək həmən kişiyə. Bunlardan nə isə inkar edirsən, yəni inkar edirsən mi bunlardan, yəni sənə zülüm olunub mu bunlar yazılanda? O deyəcək, xeyr ey Rəbbim. Fəyəqulu əzzə və cəl, ələkə üzrunəv həsənə, fəyəhəbur rəculu fəyəqul, lə ya Rabb. Sonra Allah əzzə və cəllə deyəcək, sənin hər hansı bir üzrün, və ya yaxşı əməlin, həsənətin varmı? Yəni ki, bu günahları etməkdə üzrün varmı? Bəlkə unudaraq eləmişsən və ya bilmədən və ya cahillikdən və s. Və ya bunların qabağına çıxmağa, çıxarmağa bir yaxşı əməlin varmı? Həmin kişi də deyəcək ki, yox, ey Rəbbim. Fəqulu əzzə və cəl, bələ, innə ləkə indənə həsənə və innəhu lə zulmə əleyk. Fətuxracu ləhu bitaqatun fihə əşhədu ən la ilahə illəllah və ənə Muhammədən abduhu və rasuluh. Allah Azə və Cəllə deyəcək, elə deyil,
Həqiqətən bizdə sənin bir həsənətin, yəni sənin bir yaxşı əməlin, yaxşılığın var və sənə zülüm olunmayacaq. Sonra onun üçün üzərində Əşhədu ən la ilahə illallah və ənə Muhammədən əbduhu və rəsuluh şahidlik edirəm ki, Allahdan başqa haqq ilah yoxdur və Muhammed onun qulu və elçisidir. Yazılmış bir kağız parçası çıxarılacaq. Fəyəqulu, ya Rab, mə hədihil bitaqatu mə hədihil sicillət? Fəyəqulu əzzə və cəl, innəkə lə tuzləm. O deyəcək, ey Rəbbim, bu kağız parçası bu böyük kitabların qarşısında nədir ki? Allah Teala deyəcək, həqiqətən sənə zülm olunmayacaq. Qalə fətudu'u sicillətu fi kiffətin vəlbitaqatu fi kiffə fətaşəti sicillətu və təqulətil bitaqə. Sonra deyir ki, sonra o böyük kitablar tərəzinin bir gözünə, o kağız parçası isə o biri gözünə qoyulacaq və kitablar yüngül gələcək, kağız parçası isə ağır. Bu əzəmətli hədisi də bitaqə hədisini, yəni kağız parçası hədisi deyir buna alimlər. Şeyx Albani səhih olduğunu demişdi. Sonra Şeyx Abdurazaq deyir ki, "Və la rayba anna hada qad qama bi qalbihi min al-iman ma ja'ala bitaqatahu allati fiha la ilaha illallah tatishu bi tilka as-sijillat." Deyir, şək yoxdur ki, bu kişinin qəlbində elə bir iman var ki, o həmin bu kağız parçasını, hansı ki onda la ilaha illallah yazılmışdı, onu bu qədər kitablar, 99 böyük kitabdan nədir? Ağır elədi. Yəni, onun qəlbində olan imana görə belə oldu. İzinnəsu mütəfadülünə fil əməl bi həsəbi mə yəqumu bi qulubihim minəl imən. Deyir ki, insanlar qəlblərində olan imanın çoxluğu və azlığına görə əməllərdə fərqlidirlər. Yəni, kimsə əməlinə görə, kimsə qəlbindəki imana görə eyni əməldən daha çox savab qazanır, başqası isə daha az savab qazanır. Və ona görə də görün indi bu kişinin qəlbindəki iman nə böyük idi ki, onun bu bir əməli ilə ilah illallah deməyi, lə ilah illallah Muhammed Rasulullah şahidliyi gətirməsi nədir? Bu qədər günahdan daha ağır gəldi. Və illə fəkəm min qailin lə ilah illallah. Şeyx deyir ki, yoxsa ki, nə qədər la ilahə illallah deyən var? Lə yəxsulu ləhu mislu hədə li da'fi imanihi bihə fi qalbih. Nə qədər la ilahə illallah deyən var ki, bu ona onunla baş vermir. O da nə üçün? Qəlbində buna imanın, yəni la ilahə illallaha olan imanının zəifliyinə görədir. Fəqəd varədə fi s-sahihəyni min hədisə Ənəs ibn-i Məlik radiyallahu anhu, ani nəbiyyə sallallahu aleyhi və səlləmə, ənəhu qal, yəxrucu minən nəri mən qalə lə iləhə illəllahu və fi qalbihi vəznu şəirətin min xeyr. Buxari və Müslimi rəvayət elədiyi Ənəs bin Məlikdən olan hədistə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, qəlbində bir arpa vəznində, arpa çəkisində çəkisi qədər xeyr olan lə iləhə illəllah deyən kəs cəhənnəmdən çıxacaq. Yəni, qəlbində arpa qədər xeyr olan, yəni bu halda lə iləhə illallah deyən kəs cəhənnəmdən çıxacaq. Yəni, bilirsiniz ki, qardaşlar, Əhlüsünnə və Cəmanın etiqadıdır ki, müsəlmanlardan bəziləri öz günahlarına görə cəhənnəmə girəcək, lakin əgər şirk əhlindən deyilsə, əgər müşrik deyilsə, kafir deyilsə, müsəlmandırsa, lakin o cəhənnəmdən hər hansısa bir müddətdən sonra çıxarılacaq. Və burada hədisdə də gəlir ki, hətta lə iləhə illallah deyib qəlbində arpa boyda iman olsa belə cəhənnəmdən çıxarılacaq. Hədisdə gəlir ki, yəni arpa qədər, sonra gəlir ki, kim lə iləhə illallah deyərsə və qəlbində buğda qədər xeyir olarsa, yəni cəhənnəmdən çıxacaq. Həmçinin gəlir ki, zərrə qədər xeyir olarsa, cəhənnəmdən çıxacaq. Və bu da nəyə dəlildir? Şeyx Abdurazaq bu hədisi niyə gətirir? Bu, ona dəlildir ki, Fədəllə zəlikə alə ənə əhlə lə iləhə illallah
mütəfəvvitunə fihə bi həsəbi mə qamə fi qulubihim min iman. Bu da ona dəlildir ki, la ilahə illallahın əhli, yəni onu deyənlər, qəlblərində olan imana görə, yəni qəlblərində bu la ilahə illallaha necə iman gətiriblər, nə qədər iman gətiriblərsə, bundan aslı olaraq onlar nədirlər? Fərqlidirlər. Yəni, biri üstün, biri aşağıdır. Sonra dördüncü fəziləti və bu da 21-ci səhifədədir. وَمِنْ فَضَائِلِهَا أَنَّهَا نَجَاتٌ لِقَائِلِهَا مِنَ النَّارِ Onun fəzilətindəndir ki, لَا اِلَٰهَ اِلَّا اللَّهِ Onu deyən kəs üçün cəhənnəmdən qurtuluşdur. فَفِي الصَّحِحَيْنِ مِنْ حَدِيثِ عِتْبَانِ رَضِيَ اللّٰهُ عَنْهُ عَنِ النَّبِيِّ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمَ اَنَّهُ قَالِ Buxari və Müslimin rəvayət elədiyi hədistə İtbən, Allah ondan razı olsun, Peyğəmbər sallallahu aleyhi və səlləmlə rəvayət edir ki, o belə deyib. İnna Allaha harrama alən nəri mən qalə la ilahə illallah, yəbtəqi bizəlikə vəcəllah. Həqiqətən Allah, Allahın üzünü istəyərək, la ilahə illallah deyən kəsi cəhənnəm üçün haram eləmişdi. Yəni, la ilahə illallah deyib və bununla Allahın üzünü istəyən, kəs cəhənnəmə haramdır. Sonra la ilahə illallahın fəzilətlərindən beşincisi və min fədaili hədihil kəlimə ənnən nəbiyyə sallallahu aleyhi və səlləm cəaləhə afdalə şüəbil imən fəfis sahihəyn min hədif əbi hurayrətə radiyallahu anhu ənnən nəbiyyə sallallahu aleyhi və səlləmə qal el-imanu bid'un və səb'unə şüəbəh أعلاها قول لا إله إلا الله وأدناها إماطة الأذى عن الطريق və bu hansı fəzilətdir, 5-ci fəzilət? Peyğəmbər sallallahu aleyhi və səlləm La ilahə illallahı imanın ən üstün şöbəsi, ən üstün və ən əfzəl şöbəsi etmişdir. Buxari və Müslimin Abu Hurayradan rəvayət elədiyi hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, İman 70 neçə şöbədir. Bid'un və səb'unə, yəni 70 neçə, yəni 73-dən 79-a qədər ola bilər. Ələhə qavlu lə iləhə illallah. Onların ən üstünü lə iləhə illallah sözüdür. Və ədnəhə imatatul ədə ənit tariq. Onların ən aşağısı isə yolda əziyyət verən bir şeyi yoldan götürməkdir. Sonra 6-cısı, ənnən nəbiyyə sallallahu aleyhi və səlləm Əxbara ənnəhə əfzalü zikr. Peyğəmbər sallallahu aleyhi və səlləm xəbər verib ki, Lə iləhə illallah ən üstün, ən əfzəl zikirdir. Kəmə fit-tirmidi və qeyrihi min hədisi Cəbir ibn Əbdilləh radiyallahu anhümə qal, Səmiətu Rasuləllahi sallallahu aleyhi və səlləmə yəqul, Əfzalü zikri Lə iləhə illallah və əfzalü duai əlhamdülilləh. Bu da Tirmizidə və başqasında Cabir İbn Abdullahdan, Allah onların ikisindən də razı olsun, rəvayət olunan hədistir ki, o Peyğəmbər sallallahu aleyhi və səlləmin belə dediyini eşidib. Zikrin ən əfzəli Lə iləhə illallahdır, duanın ən əfzəli isə Əlhəmdülilləhdir. Və bu hədistə Şeyx Albani buna həsən deyib. Sonra sünnədə gələn və Lə iləhə illallahın fəzilətinə dəlalət eləyən məsələlərdən 7-ncisi də odur ki, Ənnəhə mən qaləhə xalisan min qalbihi yəkunu əsədən nəsi bi şəfəəti rəsulil kərimi sallallahu aleyhi və səlləmə yəvməl qiyamə. Onun fəzilətlərindəndir ki, kim onu ixlasla, qəlbindən ixlasla deyərsə, o, Peyğəmbər sallallahu aleyhi və səlləmin şəfayəti ilə qiyamət günü xoşbəxt olar. Xoşbəxt olar və insanların ən xoşbəxti olar. Yəni, kim lə iləhə illallah deyərsə və bu ixlaslı olaraq lə iləhə illallah deyərsə, onda nədir? O, Peyğəmbər s.ə.v-in şəfayətinin əhlindən olar. Peyğəmbər s.ə.v onun üçün şəfayət eləyər. Kəmə fiz sahihi min hədisi Əbi Hurayrətə radiyallahu anhu ənəhu qal. Necə ki, səhihdə və səhih Buxari nəzərdə tutulur, Abu Hurayra radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləmin bu hədisini rivayət eləyir. Abu Hurayra deyir ki, Qilə ya Rasuləllah,
Mən əsədun nəsi bi şəfaətikə yevməl qiyamə. Deyildi ki, və başqa rəvayətlərdə gəlir ki, qultu, yəni mən dedim və deyən Abu Hurayradır. Qiyamət günü sənin şəfaətinlə ən xoşbəxt olacaq insan kimdir? Qala Rasulullah sallallahu aleyhi və səlləm. Ləqad zanəntu ya Əbə Hurayratə ən la yəsələni ən hədəl hədisi əhədun əvvələ mink. Lima rəeytu min hirsikə aləl hədis. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, ey Əbu Hurayra, sənin hədisə olan hərisliyini gördüyümə görə, elə zənn etmişdim ki, bu sualı səndən əvvəl mənə heç kim verməyəcək. Yəni, bu hədis barədə, bu söz barədə səndən qabaq məndən heç kim soruşmayacaq. Sonra nə buyurur? Əsədun nəsi bi şəfəəti yəvməl qiyamə mən qalə la iləhə illəllahu xalisan min qalbihi əv nəfsih. Qiyamət günü şəfayətimlə ən xoşbəxt olacaq insan la iləhə illəllahı ixlasla qəlbindən və ya ixlasla nəfsindən, özündən deyən kəsdir. Yəni, bu və ya nədir? Ravidən şəkdir. Yəni, hədisi rivayət eləyənlərdən biri bunu şək edərək deyir ki, Peyğəmbər s.ə.v. qəlbindən dedi, yoxsa nəfsindən dedi. Amma hər bir halda məna oxşardır və mənası da odur ki, kim qəlbində ixlaslı olaraq lə iləhə illallah deyərsə, o, Peyğəmbər sallallahu aleyhi və səlləmin şəfayəti ilə qiyamət günü xoşbəxt olar. Və bu hədisin şərhində də alimlər deyirlər ki, burada əsədun nəsi ola bilər ki, ən xoşbəxt insan nəzərdə tutula bilər və ümumən xoşbəxt insan nəzərdə tutula bilər. Hər bir halda kim ixlaslı olaraq lə iləh illallah deyərsə, Peyğəmbər sallallahu aleyhi və səlləm onun üçün qiyamət günü şəfayət eləyər və onun şəfaəti ilə həmən kəs xoşbəxt insanlardan olar qiyamət günü. Və sonra Şeyx Abdurrazaq buyurur ki, وَفِي قَوْلِ النَّبِيِّ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ فِي هَذَا الْحَدِيثِ مَنْ قَالَ لَا إِلَهَ إِلَّا اللَّهُ خَالِصًا مِنْ قَلْبِهِ دَلِيلٌ عَلَى أَنَّ لَا إِلَهَ إِلَّا اللَّهُ لَا تُقْبَلُ مِنْ قَائِلِهَا بِمُجَرَّدِ قَوْلِهِ لَهَا بِلِسَانِهِ فَقَبْتْ Və deyir ki, Peyğəmbər s.ə.v-in bu hədisdə kim lə iləhə illəllahı qəlbində ixlasla deyərsə, yəni qəlbindən ixlasla deyərsə, bu sözü nəyə dəlalət eləyir? Ona dəlildir ki, lə iləhə illəllah onu deyəndən yalnız dillə deməklə nədir? Qəbul olunmaz. Yalnız dillə deməklə qəbul olunmaz. Bəlləbuddə min istifai şurutihə vəl-ityani biquyudihəl varidəti fil kitəbi və sünnə. İz hiyə lə tuqbəlu min qailihə illə bizəlik. Və bunu da biz keçən dərslərdə demişdik. Yəni, yalnız lə iləhə illəh deyərək, qəlbində etiqad etmədən və ya əməlində Allahı təkləşdirmədən lə iləhə illəllah deyən kəsə onu demək qiyamət günü fayda verməz. Çünki Şeyx Abdurrazaq deyir ki, labüddür ki, şərtləri yerinə yetirilsin və Quran və sünnədə gələn qeydləri əməl olunsun. Və bununla da lə iləh illəllahın sünnədə gələn fəzilətlərini yekunlaşdırdıq və bu 7 fəzilət oldu və onları yaxşı-yaxşı qulaq asın, öyrənin, mənalarını öyrənin. Gələn dərs lə iləh illəllah barədə sonuncu dərsimiz olacaq inşallah. Şərtlərinin izahı olacaq. Vallahu ələm. Və sallallahu və səlləmə alə nəbiyyinə Muhammed.